Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvanda yeni doğulan uşaqlara Türkay, Ərtoğrul, Selin, Çidmən, Çilənay, Albas kimi türk kökənli adların qoyulmasına icazə verilmir. Bu haqda gündəlik Naxçıvana bir qrup valideyn məlumat verib. Onlar deyiblər ki, bu adların yerinə onlara Zöhrə, Zəhra, Leyla, Ayşə, Məhəmməd, Hüseyin, Həsən kimi adlar təklif edirlər. Ordubad rayon sakini Əsgər Ağayev bildirib ki, yeni doğulan qız uşağının adını Selin qoymaq istəyib, lakin yaşadığı ərazinin icra nümayəndəsi buna imkan verməyib. O bildirib ki, məcburiyyət qarşısına qalaraq qızının adını Zeynəb qoyub. Başqa bir şikayətçi Zamin Seyidov isə deyib ki, övladına istədiyi adı qoymaq ona nəsib olmayıb. Türkiyədə olan yaxın dostu Türkiyənin adını oğluna qoymaq istəyib, lakin onu günlərlə get-gələ salıblar. Axırda elə bezdiriblər ki, onların təklif etdiyi adlardan birini qoymaq məcburiyyətinə qalıb. Şikayətçi deyir ki, rəsmilərin təklif etdiyi oğlan adları ərəb ya da fars kökənlidir. O bildirib ki, istədikləri adı seçməklərinə qadağa qoyulması onların hüquqlarının pozulmasıdır. Yazıcı publisist Mirkazım Seyidov yılın 8-də paytaxtın Nərmanov rayonu ərazisində hücuma məruz qaldığını bildirib. O deyib ki, Nərmanov metro stansiyası yaxınlıqdakı parka daxil olarkən tanımadığı 2 nəfər ona qəfildən hücum edərək xəsarətlər yetirib. Seyidov bildirib ki, qolundan axan qanı saxlamaq mümkün olmayıb. Ona ilkin yardım göstərildikdən sonra xəstəxanaya aparılıb və qoluna 6 tikiş qoyulub, lakin buna baxmayaraq qanı dayandırmaq mümkün olmayıb. Seyidov başına gələnlərə görə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovu ittiham edib. O bildirib ki, bir gün əvvəl Primetime TV-də Vasif Talıbov haqda kəskin fikirlər səsləndirib. O, verilişdə Vasif Talıbovun Naxçıvanı kürtləşdirdiyini bildirmişdi. İyulun 1-dən etibarən Naxçıvandan İrana gediş-gəliş dayandırılıb. Səbəb isə yeni yayılmış xəstəlik olan meymun çiçəyi ilə bağlıdır. Hazırda İranlı həm sərhəd Cufa və Şaxtax gömrük məntəqələrində, həm o tərəfdə, həm də bu tərəfdə ölkələrinə qayıtmaq istəyənlər vətəndaşlar qalıb. Sakinlərin isə bir çoxu meymun çiçəyi bəhanəsinə inanmır və bunu monopolistlərin məqsədli şəkildə etdiyini düşünürlər. Sərhədi keçə bilməyən Cufa sakini Namiq Əliyev bildirib ki, xəstəlik səbəbindən ayda bir dəfə Təbriz şəhərinə həkimə getməli olur. İyulun 1-də isə o yenidən Cufa gömrük məntəqəsinə yollanır ki, Təbrizə gedə bilsin. Lakin ona orada bildiriblər ki, yalnız İranda qalan Naxçıvanları və Naxçıvanda qalan İranları baxırlar. Naxçıvan şəhər sakini Əşrəf Məmmədov isə düşünür ki, sərhədlərin bağlanması monopolist məmurların növbəti oyunudur. O bildirib ki, sərhədlər xalqın üzünə bağlı olsa da özləri istədikləri malı gətirə bilirlər. O deyib ki, Naxçıvanla qonşu ölkələrin quru sərhədlərini ona görə qapadırlar ki, heç kim oradan ucuz alıb nəsə gətirməsin, beləliklə öz mallarını baha satsınlar. Naxçıvan Muxtar Respublikasının Dövlət Sərhəd Xidmətindən İranla sərhədin bağlanmasını təsdiq etsələr də səbəbi haqda məlumat verməyiblər. Babək rayonunun Çeşmə Basar kənd sakini Teymur Quliyev 3 ildir ki, Naxçıvanın yerli hakimiyyəti tərəfindən təqib olunduğunu bildirir. Bu səbəbdən də Quliyev Naxçıvana qayıda bilmədiyini deyib. O bildirib ki, anasının ölümündə günahkar olan həkimlərdən şikayət etdiyinə görə təzyiqlərə məruz qalıb. Quliyev onun şikayətinə Bakıda da baxılmadığını bildirib. Quliyev Teymur 1982-ci ildə Naxçıvan Babək rayonunun Çeşmə Basar kəndində anadan olmuşam. 2019-cu ildə Naxçıvan Dövlət Xəstəxanasında anamın qan müalicə edilmədən əməliyyatda salınmağının qarşı etiraz etməyimə görə cəzalanmışam. Həmin vaxtlarda Bakıda Mərkəzi Gömrük Hospitalında müalicə və əməliyyat olunması üçün təzili Bakıya gətirməyim halda Naxçıvan rəhbərinin hiqqəsinin üzündən anam köməksiz buraxılaraq, mən cəzalandırıram və anam dünyasını dəyişir. Buna görə 3 ildir cəhənnəm həyatı yaşayıram. Böyük sarsıntı silinməz bir iz bıraxıb bu hadisə mənim həyatımda. Mənə maddi və mənəvi zərərlər dəyməklə yanaşı. 3 ildir cəhənnəm həyatı yaşayıram. Səhətimdə problemlər, ciddi problemlər yanaşı. Dəfələrlə mənə təzyiq və təhdidlər olmağına baxmayaraq bu vəziyyətdən, bu məsələdən geri çəkilməmişəm. Burdakı müraciətlərim cavabsız qalaraq yeganə yanaşmalara görə prezident aparatının qarşısında həyatıma qəsd eləməyə cəhd eləmişəm qarşısı aldım. Və bütün bu müraciətlər nəticəsiz qalmağını nəzərə alır Azərbaycan Respublikasının prezidenti və birinci vitse-prezidentindən acizanə bu xahişi eləməklə
1 il 6 ay bu vətənə xidmətin müqabilində mənim anamı Naxçıvan Muxtar Respublikasının sağlığında onun onların zülmündən qurtara bilmədiyim vəfat edən anamı rahat ruhunun rahatlıq tapması üçün onun məzarı Naxçıvandan götürülərək Bakıda dəfn olunmağında mənə kömək eləsinlər. Naxçıvan şəhər ərazisində eramızdan əvvəl 6-cı minillikdən başlayaraq məskunlaşma olduğu müəyyən edilib. Ameyana Naxçıvan bölməsi Naxçıvan Təpə yaşayış yerində araşdırmalarını davam etdirərkən bu qənaətə gəlib. Belə ki, alimlər Naxçıvanda, Cənubi Qafqaz və Azərbaycanda məlum olmayan dünya alimlərinin marağına səbəb olan Dalma Təpə mədəniyyəti aşkarlayıb. Onlar hesab edirlər ki, basma naxışlı keramika ilə xarakterizə olunan Qarabağın neolit mədəniyyəti Dalma Təpə mədəniyyətinin formalaşmasında mühüm rol oynayıb. Eyni zamanda Naxçıvan, Qarabağ, Zəngəzur və Urmi hövzəsinin Azərbaycanda formalaşan mədəniyyətlərin arenalarına daxil olduğu Zəngəzur və Göyçə başlıca olaraq Naxçıvan, Qarabağ və Urmi hövzəsinin sakinləri tərəfindən istifadə olunduğu təsdiq edilib. Və sonda yılın 10-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38, Bakıda gecə 22-24, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 754 mm civəsini təşkil edəcək, nisbi rütubəsi 45-50% olacaq. Azərbaycanın rayonlarında da sabah hava yağmursuz olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 33-38, bəzi yerlərdə havanın temperaturu 40 dərəcəyə qədər yüksələcək, dağlarda isə gecə 8-13, gündüz 21-26 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.